Bəli, saygılı həmvətənlər, canlı verilişimizi davam edirik. Bayaq qeyd etdiyimiz kimi Bakı studiyosundan Dünya Azərbaycanlıları Kongresi İdarə Heyətinin üzvü Sayın Səfdər bəy Rəhimli bizim bugün qonağımızdır. Səfdər bəy, çox xoş gördük sizi və təşəkkürlər dəvətimizi qəbul elədiniz. Hər halda birlik qurultay ərəfəsindəsiz. Aprel ayının 27, 28, 29-u yəni nəzərdə tutulub Belçika'da bir birlik qurultayı keçirilsin və biz təbii ki bundan dolayı yəni hər tək-təkimiz məmnunuq ki nəhayət ki yəni uzun zamandan sonra eləyə bildi ki Dünya Azərbaycanlıları Kongresi bir araya gəlsin və birlik qurultayına hazırlaşsın. Mən istərdim mümkün olsa elə qısa da olsa yəni bu birlik qurultayının hazırlığı barədə işlər nə yerdədir? Və sonra biz bəzi yaranmış onun ətrafında problemlər ki var, detallar var. O haqda da biz ətraflı və eyni zamanda video görüntülərlə çalışacağıq ki, həqiqətin, yəni nə olduğu, hansı yerdə olduğu haqqında bilgi verək. Buyurun, Səfdər bəy. Xoş gördük, Cavad bəy. Mən də təşəkkür edirəm öncəliklə. Programdan qabaq təqdim etdiyiniz həmin o fragmentə görə. Bu günləri traktor komandası millətimizin milli haqq və hüquqlarını demək olar ki, çiyinlərində daşıyır, onu təqdim edir, onu dünyaya göstərir və mənimlə gəlir traktor komandasının uğuru ona uğur gətirən Azərbaycan türklərinin milli ruhudur və təkcə Güney Azərbaycan deyil, Kuzey Azərbaycan deyil, dünyada yaşayan 50 milyonluq, 60 milyonluq Azərbaycan türkləri, türk dünyası bütövlükdə traktor komandasının uğurlarına sevinir. Cavad bəy, sualınıza gəldikdə isə onu deyə bilərəm ki, biz Dünya Azərbaycanlıları Kongresinin bildiyiniz kimi birləşdirici qurultayına hazırlaşırıq. Bu ərəfədə icazə versəydiniz, mən Birləşdirici qurultayın yaranması məqsədlərini bir balaca açıqlayardım. Bildiyiniz kimi, Dünya Azərbaycanlıları Kongresi parçalanmış vəziyyətdə fəaliyyət göstərirdi və Dünya Azərbaycanlıları Kongresinin parçalanmasında müstəsna xidmətləri olan iki şəxs Sabir Rüstəmxanlı və Əjdər Tağzadənin timsalında təşkilatımız iki yerə parçalanmışdı. Mən o vaxtları Sabir Rüstəmxanlının başçılığı altında fəaliyyət göstərən Firdun Pərdizniyanın başçılığı altında olan Dünya Azərbaycanlıları Kongresinin idarə heyətindəyim, Azərbaycan nümayəndəliyinin sədri idim. Bizim 11-ci qurultayda Almaniyanın Köln şəhərində keçirilən 11-ci qurultayında qurultay belə bir öhdəlik götürdü ki, 6 ay müddətində qarşı tərəf deyəndə Dünya Azərbaycanlıları Kongresinin digər tərəfi ilə danışıqlar aparılsın və DAK-ın birlik qurultayı ilə bağlı qərarlar verilsin. Yəni siz hansı tərəfi təmsil edirdiniz onda? O vaxtı mən Sabir Rüstəmxanlını və Firidun Pərvizniyanın başçılığı altında olan Dünya Azərbaycanlıları Kongresinin. Yəni mən belə başa düşdüm ki, siz birlik qurultayı üçün həmin onların yanından ayrılmışsınız ki, birliyə gəlirsiniz. Əslində, yəni Sabir bəy və eləcə də onun ətrafında olan, yəni onlardan bir yerdəydiniz, bir idarə heyətindəydiniz. Bəli, bir yerdəydik. Sadəcə olaraq qurultaya da, 11-ci qurultaya da getməmizin amacı qurultayda bizim birləşdirici qurultaya qərar almağımız idi. Və biz 11-ci qurultayda belə bir qərar aldıq. Baxmayaraq ki, mən orada DAK-ın idarə heyətinin üzvü, Azərbaycan nümayəndəliyinin sədri qurultay tərəfindən seçildim. 6 ay müddətində qərar vermişdik ki, qarşı tərəfindən bizim danışıqlarımız aparılsın və birlik qurultayı olsun. Amma bir il üstündən keçməsinə baxmayaraq, Sabir Rüstəmxanlı və Əjdər Tağzadə DAK-ın birlik qurultayı ilə bağlı təklif irəli sürən şəxslərin Dünya Azərbaycanlıları Kongresinin idarə heyətindən çıxarılması ilə bağlı bəzi qanunsuz hərəkətlər elədilər. Belə ki, Dünya Azərbaycanlıları Kongresinin idarə heyətinin üzvlərindən Bəhrüz Həqqini, Hüseyin Vüsüqini, Fərəməz Quluzadəni Dünya Azərbaycanlıları Kongresi
idarə heyətinin üzvlüyündən azad etmək məqsədi ilə bir toplantı oldu. Və mən toplantıda etiraz elədim, bildirdim ki, DAK-ın nizamnaməsi, hansı ki mən bugün nizamnaməni gətirmişəm, DAK-ın nizamnaməsində idarə heyəti qurultay tərəfindən seçilir və heç bir yetkili orqan onları DAK-ın idarə heyəti üzvlüyündən kənarlaşdıra bilməz. DAK-ın idarə heyətinin üzvlərini kənarlaşdıra biləcək qurum Dünya Azərbaycanlıları Konqresinin ali orqanı olan qurultaydır. Nəysə, bir müddət keçdi. Bildiyiniz kimi 2011-ci ildə iyul ayının 5-i Azərbaycanda Dünya Azərbaycanlılarının 3-cü qurultayı keçirildi və 3-cü qurultay ərəfəsində bizim bir idarə heyətinin toplantısı keçirildi. İdarə heyəti zamanı Sabir Rüstəmxanlının və Əjdər Tağzadənin idarə heyətinin toplantısı zamanı onların Dünya Azərbaycanlıları Konqresində apardığı neqativ hərəkətlər DAK idarə heyəti üzvləri tərəfindən ortaya qoyuldu və burada bir çox maliyyə məsələləri var idi və bir çox qanunsuz əməllər var idi ki, Sabir Rüstəmxanlı məsələlərə cavab verməli idi. Sabir Rüstəmxanlı buna cavab verməkdənsə orada özünə yaraşmayan bəzi hərəkətlər elədi. Üstündən bir gün keçdi, Dünya Azərbaycanlıları Konqresinin idarə heyəti növbədən kənar toplantı çağırdı və Sabir Rüstəmxanlının, Firdun Pərvizniyanın, Əjdər Tağzadənin Dünya Azərbaycanlıları Konqresində apardıqları göstərdikləri əməllərə görə müzakirə olundu və hüquqi qiymət verildi. Belə ki, təklif olundu ki, Sabir Rüstəmxanlı DAK həmsədirliyindən və Firdun Pərvizniya DAK həmsədirliyindən azad olunsun, Əjdər Tağzadə DAK daimi şurasından azad olunsun. DAK idarəyətinin qərarı oldu həmin günü və həmin günü Dünya Azərbaycanlıları Konqresi idarə heyətinin qərarı ilə o qərarların hamısı mətbuatda da çap olunur və həmin toplantıların protokolları da bizləri studiyada saxlayacaq. Kim istəsə o protokollarla da tanış ola bilərlər. Biz qərar verdik, həmin günü Sabir Rüstəmxanlının səlahiyyətləri saxlanıldı, üstündən götürüldü, Firdun Pərvizniyanın səlahiyyətləri üstündən götürüldü və Əjdər Tağzadənin səlahiyyətləri üstündən götürüldü. Amma bu şəxslər DAK-ın idarə heyəti üzvü kimi qalırdılar. Həmin günü DAK idarə heyəti bir dənə də qərar aldı ki, artıq 6 ay öhdəlik götürmüş ki, 6 ay müddətindən sonra Dünya Azərbaycanlıları Konqresi Birləşdirici Qurultayla bağlı qərar verəcək. Üstündən bir il keçmişdi, ancaq heç bir qərar yox idi. Bu məsələyə də DAK idarə heyəti baxdı və belə bir qərar aldıq ki, Dünya Azərbaycanlıları Konqresi Birləşdirici Qurultayla bağlı bir təşkilat komitəsi yaratsın. Həmin günü Dünya Azərbaycanlıları Konqresinin idarə heyəti 7 nəfərdən ibarət qurultay hazırlıq təşkilat komitəsi yaratdı və bu komitənin içərisində Sabir Rüstəmxanlı, Əjdər Tağzadə və Firdun Pərvizniyə yer almadılar. Biz müraciət elədik qarşı tərəfə, qarşı tərəfdə Əhməd bəy Obalı və Paşa Qəlbinurun başçılığı etdiyi Dünya Azərbaycanlıları Konqresinə, hansı ki onların bir az öncə bizə müraciəti var idi DAK-ın birləşdirici qurultaya getməyi ilə bağlı. Bizim müzakirələrimiz oldu və müzakirələrdən sonra qarşı tərəfin idarə heyəti də belə bir qərar verdi ki, birləşdirici qurultaya getməyi ilə bağlı. Onlar da 7 nəfərdən ibarət qurultaya hazır təşkilat komitəsi yaratdılar. 14 nəfərdən ibarət qurultaya hazırlıq təşkilat komitəsi artıq fəaliyyətə başladı. Həmin dövrdə Dünya Azərbaycanlıları Konqresi parçalanandan sonra onun parçalanmış tərəflərin heç birində təmsil olunmayan şəxslərin də müraciətləri oldu ki, biz bu birlik qurultayını dəstəkləyirik və biz istəyirik ki, birləşdirici qurultayda iştirak edək. Təklif olundu, bu şəxslər də 7 nəfərdən ibarət qurultaya hazırlıq təşkilat komitəsi yaratdılar və beləliklə 7-7 rəsmi idarə heyəti orqanları tərəfindən verilən təşkilat komitəsinə üzvlər 14 nəfər, 7 nəfər də DAK-ın parçalanmasından sonra heç bir yerdə təmsil olunmayan şəxslər tərəfindən 21 nəfərdən ibarət qurultaya hazırlıq təşkilat komitəsi yaradıldı. Deməli, qurultaya hazırlıq təşkilat komitəsi 7-8 aydır ki, fəaliyyət göstərir və əsas fəaliyyət ondan ibarət oldu ki, Dünya Azərbaycanlıları Konqresinə adına iddia edən bütün şəxslərin
təşkilatlanaraq doğrudan da DAK'ın birliş ve bütövlüş qurultayı ərəfəsində qurultayda iştirak eləmək üçün onların mandatları müəyyənləşdirilsin. Belə ki, Dünya Azərbaycanlıları Kongresinin üzvləri hansı ölkədə var, həmin ölkələrdə konferansların keçirilməsi, birləşdirici qurultayda iştirak edəcək şəxslərin müəyyənləşmə prosesi getdi. Artıq biz həmin o mərhələni bitirdik və mandatlı şəxslərimiz artıq bəllidir. İnşallah 27-si, 28-si, 29-u Belçikanın paytaxtı Brüssel şəhərində Dünya Azərbaycanlıları Kongresinin birləşdirici qurultayı keçiriləcəkdir. Bəli. Səfdər bəy, mənim üçün əsasən, yəni sanıram bizim tamaşaçılarımız üçün də çox maraqlıdır ki, nədən Sabir bəy bu birlik qurultayına gəlmək istəmədi? Yəni bu qurultaydan yəni bir növ boyun qaçırdı. Bunun səbəbi nə idi? Yəni əsas bunun kökündə nə dururdu? Məsələlərin kökü Dünya Azərbaycanlıları Kongresinin bizim tərəfin keçirdiyi 11-ci qurultaydan başlayıb Cavad bəy. Həmin qurultayda Sabir bəyin qurultay dönəmində göstərdiyi bir neçə negativ fəaliyyət qurultay iştirakçıları tərəfindən aşkar olundu və həmin müddəti DAK idarə heyətinə seçilən şəxslərin içərisində Sabir Üstəmxanlı çox ən az səs toplayan şəxs oldu. Və həmin qurultayda Sabir Üstəmxanlının əleyhinə səs verən şəxslər qurultaydan sonra Sabir Üstəmxanlının şikarına çevrildi. Həmin şəxslərə qarşı böhtanlar, ittihamlar, həmin şəxslərə qarşı təhdidlər başladı Sabir Üstəmxanlı və onun ətrafı tərəfindən. Biz birləşdirici qurultayla bağlı təşkilat komitəsi yaratdıq və fəaliyyət göstərdik. Bu müddət ərzində Sabir Üstəmxanlı da DAK'ın birliş qurultayına getdiyini bir mənalı şəkildə bilirdi və bundan çox rahatsız idi. Ona görə ki, təşkilat komitəsində Sabir Üstəmxanlının adı yer almamışdı. Bir neçə formada Sabir Üstəmxanlı burada təmsil olunmaq üçün müəyyən danışıqlarda iştirak eləmişdi bizim təşkilat komitəsinin üzvləri ilə. Amma aprel ayının 16-sı, 17-si Sabir Üstəmxanlı gəldi və Dünya Azərbaycanlıları Kongresinin birləşdirici qurultayına hazırlıq təşkilat komitəsinin toplantısında iştirak elədi. Biz həmin günü müzakirələrimizi o səpkidə apardıq ki, bütün umuküsünü bir kənara qoyuruq. DAK'ın birləşməsi ilə bağlı doğrudan da təşviflərimizi ortaya qoyuruq. Hətta bu günə qədər DAK'ın birləşdirici qurultaylıq təşkilat komitəsinin apardığı fəaliyyət belə bir tərəfə durur. Yeni bir danışıq mərhələsi təklifini belə elədik. Sabir Üstəmxanlı bizim bütün fikirlərimizi qəbul elədi və Sabir Üstəmxanlı dedi ki, mən sabahları, yəni ayın 17-si sabahları mən məsləhətləşim və doğrudan da biz iki yerdə qurultayımız olmasın, bir yerdə birləşdirici qurultaya qərar verir və bir qurultaya keçirir. Yəni kimlə məsləhətləşim? Məsləhətləşməni açığı mən deyim, bilmədim kimlə məsləhətləşim. İndi Sabir Üstəmxanlı ilə birlikdə fəaliyyət göstərən Xəzər Emin də həmin vaxtı iştirak edirdi. Üstündən bir gün keçdi və saat 13-ün biz görüş vermişdik. Sabir Üstəmxanlı görüşə gəlmədi. Mən Xəzər Eminlə əlaqə saxladım ki, bəs Sabir Üstəmxanlı gələcəkdi və bugün söz vermişdi, birləşdirici qurultayla bağlı bizim buradakı müzakirələrimiz gedir. Xəzər bəy dedi ki, telefonunu qapadıb yoxdur, sonra da Sabir Üstəmxanlıdan heç bir səs-səda çıxmadı. Üstündən keçdi 3 gün, aydın oldu ki, Sabir Üstəmxanlı Donetskiyə gedib və Dünya Azərbaycanlıları Kongresinə aidiyyatı olmayan şəxsləri ora götürüb, qohu, məqraba, tanış biliş götürüb ora aparıb və orada DAK adına bir qurultay elan edir və bir neçə tanınmış şəxsləri də bu qurultaya dəvət eləyərək özünün keçirdiyi qurultaya hansısa bir hüquqi don geyindirmək istəyir. Aydındır. Səfdər bəy, o zaman yəni Sabir bəyin təmsil olunduğu Dünya Azərbaycanlıları Kongresinin idarə heyətinin
üzvləri neçə nəfər idi və həman bu Ukraynada keçirilən onların tərəfindən bu qurultayda neçə nəfər həman idarə heyətindən iştirak edib, neçə nəfər etməyib? Deməli, Dünya Azərbaycanlılar Kongresinin 11-ci qurultayında 17 nəfərdən ibarət qurultaya hazır 17 nəfərdən ibarət idarə heyətinin üzvü seçildi. Bu 17 nəfərdən 11 nəfəri Dünya Azərbaycanlılar Kongresinin qurultaya hazırlıq təşkilat komitəsinin yaranmasına qərar verdi. Yəni birlik qurultaya. Birlik qurultayına bağlı. Bəli. Həmin o 11 nəfər Sabir Rüstəmxanlının, Əjdər Tağzadənin, Firidun Pərvizniyanın daxtaşı səlahiyyətlərinin yəni idarəyəti deyil, səlahiyyətlərinin həm sədirlik və daimi şura vəzifələrinin götürülməsində iştirak elədilər və biz həmin o protokollar bizdədir. Bir gün ondan sonra ayın 19-u Nəzarət Təftiş Komissiyasına müraciət olundu və Nəzarət Təftiş Komissiyasının da protokolu bugün bizim əlimizdədir və mətbuatı da yayıldı ki, Dünya Azərbaycanlılar Kongresi İdari Heyətinin verdiyi qərarlar nizamnamə və mərəmnamə çərçivəsində olmuşdur, tam qanunudur və burada səlahiyyətləri əllərindən alınmış şəxslər də tam nizamnamə çərçivəsində həyata keçirilmişdir. Bugün Donetskida keçirilən qurultayda 7 nəfər iştirak eləyir. Yəni 17 nəfərdən 7 nəfər iştirak eləyir. 7 nəfər iştirak eləyir. Qalan 10 nəfər bu birlik qurultayının tərəfində, yəni belə mən başa düşdüm. Əslində orada iştirak eləyən şəxslərdən də, həmin o 7 nəfərdən 3 nəfəri də birlik qurultayına hazırlıq bu təşkilat komitəsini dəstəkləyir və birlik qurultayını dəstəkləyən şəxslərdir. Sabir Rüstəmxanlı burada şəxsləri alladır ki, Donetskidə biz qurultaya adı qoymayacaq, qurultaya keçirməyəcəyik. Orada biz birləşdirici qurultaya orada bir komitə yaradacaq, bir konferans yaradacaq. Bunun adında bir simpozium, bir konferans çərçivəsində belə bir tədbir keçirəcəyik. Amma tədbir başlayanda baxırlar ki, bu qurultay adına keçirilir. Yəni, həmin o dostlar da məsələlərdən üzüldüklərini açıq bir şəkildə ifadə edirlər. Mən, Cavad bəy, bir məsələyə sizin nəzərinizi çatdırmaq istəyirəm. Mən bugün nizamnaməni gətirmişəm, əgər studiyada bu görünsə. Burada apostil olunmuş bir şeyi var İsveçdən. Həmin bizim o və Almanya'da keçirdiyimiz qurultay təqdim olunub orada Ədliyyə Nazirliyinə. Burada kimlərin adları var? Dünya Azərbaycanlılar Kongresinin 11-ci qurultayı. Lütfən onu oxuyun, çünki biz kamera o qədər imkanı yoxdur görürünə. Siz elə oxuyun oradan. Divan Başqanı Əjdər Tağzadə, həmsədir Sabir Rüstəmxanlıq. Həmsədir Firidun Pərvizniya, Nizamnamə Komissiyasının sədri Ramiz Haqverdi və bildiyiniz kimi Ramiz Haqverdinin də açıqlamaları yayıldı və Ramiz Haqverdi də Donetskdə keçirilən həmin o qurultayın heç bir hüquq əsası olmadığını ifadə elədi. Nizamnamədə 3-2 səslə Dünya Azərbaycanlılar Kongresinin qurultayı ilə bağlı qərarlar idarə heyət tərəfindən verilə bilər. Burada 7 nəfər bu qərarı vermək səlahiyyətində deyil. Ona görə ki, ən azı burada 11 nəfərin iştirakı olmalıdır ki, Dünya Azərbaycanlılar Kongresi özünün qurultayını elan eləsin və təşkilat komitəsini yaratsın. Baxın, nə idarə heyətinin toplantısı var, nə ortada bir təşkilat komitəsi var. Bunlar sadəcə olaraq Donetskidə bir tanış tapıb, gedib o tanışın yanında zala bir neçə nəfər yığmaqla Dünya Azərbaycanlıları adına Dünya Azərbaycanlıları Kongresinin qurultayını keçirirlər. Mən düşünürəm ki, bu ən birinci, 11-ci qurultayda iştirak edən qurultay iştirakçılarına bir ədalətsizlikdir, bir haqsızlıqdır. İkinci, bu nizamnaməni Sabir bəyin başçılığı altında biz özümüz təsdiq eləmişik, Firidun Pərvizniyanın və Əjdər Tağzadənin başçılığı altında təsdiq eləmişik. Nizamnamənin bütün müddiaları ayaq altına atılaraq Donetskidə özlərinə uyğun bir şəkildə bir qurultay keçiriblər və burada üzücü məsələlər ondan ibarətdir ki, bir neçə nəfəri qurultayda deyil, orada biz konferans keçirəcəyik, gəl, iştirak elə get adı altında ora çəkiblər və sonradan o şəxslərə güya Dünya Azərbaycanlılarının Kongresinin qurultayında iştirak elədilər və müəyyən görəvlər veriblər. Və həmin o şəxslər
ikisiylə mən danışdım. Həmin o şəxslər təbii ki peşman olublar orada iştirak elədikləri üçün və bu seçim məsələlərində olduqları üçün. Mən düşünürəm ki o dostlarımız da Sabir Rüstəm xanının və Əjdər Tağzadənin növbəti oyununun qurbanlarına çevrildilər. Bəli. Hər halda mən də bəzi mətbuatdan siyahiləri gördüm. Orada elə o paslanmış bəzi adamlar var. Yəni onlar da güya ki aktivləşdirmək istəyirlər və s. Çox yəni təəssüf eləyirik biz bu məsələyə. Yəni adımızı ziyalı qoyaq. Nə bilim millət vəkili qoyaq. Mən şəxsən Sabir bəyin bu hərəkətindən, bu işindən çox-çox təəssüflənirəm. Ona görə ki yəni bu əslində bir ziyalı kimi, özünün dediyi kimi, hətta özünün dediyi kimi bir millət vəkili kimi eləyə bilərdi. Yəni hər bir şeyi kənara qoysun, bütün o şəxsi səliqələri, şəxsi ixtilafları filanı bir idarə heyətindəki 17 nəfərdir, onun 10 nəfəri birlik qurultayına gəlir. Əgər biz bu demokrasiya inanırıqsa, həməşə də iddiamız budur ki, biz səs, yəni çoxluq kimin tərəfindədir, onunla oxu. Yəni bütün bunları bu rəhbər tutaraq Sabir bəy qabağa düşməli idi, ağsaqqallıq etməli idi və həqiqətən də bu birlik qurultayına gəlməli idi. Amma Sabir bəy də mənim bildiyimə görə, mənim düşüncəmə görə, tanıdığıma görədir. Yəni elə adam deyil ki, məsələn, bu məsələlərə göz yumsun. Biz bilirsiniz, əslində biz bütün bu söhbətlərin əvəzində həm də eyni zamanda biz axtarıb bu problemi taparıq ki, Sabir bəy Rüstəm xanlını birlik qurultayından boyun qaçırmağa məcbur edən nədir? Bu çox mühümdür. Yəni bunun üzərində hətta zarafat da etmək olmaz. Yəni bir adam ki millətin ziyalısı kimi, millətin bu millət vəkilidir. Yəni bu parlamentdadır. Yəni bu adam daha çox nisbət digərlərinə bu prinsipləri riayət etməlidir. Yəni bu millətin iradəsi ilə, bu millətin hissiyatları ilə oynamaq olmaz. Yəni belə dəqiqə başı Güney Azərbaycanlı Güneyliləri nə bilim önə verəsən, qabağa verəsən ki, elədilər, belədilər, mən ömrümü qoymuşam, filan qoymuşam. Amma ömrünü Güneyə həsr eləyən bu günləri Güney Azərbaycanın durumu, elə bu gün Quzey Azərbaycanda durumu çox-çox ağırdır. Yəni belə bir durumda birlikdən qaçmaq, təbii ki, o adam günahkardır ki, bu birlikdən qaçar. Yəni Sabir bəy və digər ətrafında olanlar gəlməli idi, oturmalı idi. Belçika həman bu birlik qurultayında oturub orada sözünü deməli idi. Kim bu məsələdə yəni günahkardır, onu açıq şəkildə, əgər bu iddia varsa, onu millətə təqdim eləməli idik. Bax, biz bu səbəb, filan bu səbəblərə əsasən məhkum edirik və bunlar indiyə qədər bizi dağıtmışdı, bizi birlik qurultayına qoymurdu. Amma sakitcəsinə 3-5-6 adamı ətrafına yığıb aparıb və başqa bir ölkədə, hansısa ölkədə qurultay, yəni DAK adına qurultay keçirtmək və s. Bu, mən hesab edirəm ki, nə Quzey Azərbaycandan olan soydaşımız, nə Güney Azərbaycandan olan soydaşlarımız bu məsələni qətiyyətlə, yəni məhkum edərlər, yəni qəbul etməzlər. Çünki bizə birlik lazımdır. Bu an bizə birlik ehtiyacı təbii ki. Mən eyni zamanda çox təəssüflər olsun ki, Sabir bəyin bəzi ittihamları da var. Xüsusən də Günas TV-yə də yəni bu ittihamları irəli sürüb. Mən istərdim ki, biz AHT dairəsindəki, yəni Sabir bəyin çıxışından, ondan öncə əlbəttə bir çıxış da olub ki, açıq söhbət Sevinç xanım Osman qızının, onu da biz yayacağıq. Oradan da bəzi yəni fikirlər səslənəcək. Amma mən istərdim ki, Səftər bəylə siz də mümkün olsa baxın, AHT dairəsində Qəndra xanım Ataşovanın yəni aparıcılığı ilə orada Sabir bəyin bir çıxışı olub. Biri də var yanında, mən bilmirəm kimdir. O qədər də o, yəni onun çıxışları önəmli deyil, amma Sabir bəyinkini yəni önəmli nəzərə alaraq mən istərdim ki, bəzi fraqmentləri bərabər seyr edək, sonra haqqında da biz bir fikirlər söyləyək. Yəni ki, çox təəssüf və təəccüb eləyirəm ki, Sabir bəy belə bir fikirlər, yəni fikir sahibidir ümumiyyətlə ki, gərək olmazdı. Buyurun, bərabər seyr edək.
üzvləri. Verilişə qatılan istər Əhməd Obalı, istər də Paşa Qəlbunur hər ikisi əllərindəki sənədlərini sübut etməyə çalışırdılar ki, Dünya Azərbaycanlılar Konqresi zamanında, yəni onların əlindədir bütün sənədləri ilə. Siz də deyirsiniz ki, sizdədir. Biz indi bunu hansına inanaq? Siz də inandığımız ziyalısınız, Paşa Qəlbunur da inandığımız ziyalıdır. Biz kimə inanaq? Onların əlində heç bir deməli sənəd yoxdur. DAK qeydiyyatdan keçib İsveçdə. Ondan əvvəl DAK 2007-ci ildə Amerikada yaranmışdı. İlk nizamnaməsi 2001-ci ildə yazılıb DAK-ın. O vaxta kimi nizamnaməsi belə yoxudu. Amma DAK yaranandan gündən belə bu cür bölücülər, bölmə istəyənlər, alternativ təşkilat yaratmaq istəyənlər olub. Bu gündə bu davam edir. Və maraqlıdır ki, bu tərəflərin fikirləri bir çox hallarda deyək ki, bizim bir sıra qonşu ölkələrin, o cümlədən deyək ki, İranın fikirlərindən üst-üstə düşür. Mən baxıram, İran səhər proqram deyir, Sabir Üstamxanlı qoymur xalqı birləşməyə və maraqlıdır. İran nə vaxtdan Azərbaycanda xalqın birləşməyinin belə tərəfdarı olub. Eyni zamanda görürəm, Əhməd Obalının hazırladığı sənəddə də yazılır ki, tək Sabir Üstamxanlı olmasa, bütün bu DAK hökmən bir anda birləşərdi. Birləşib nə olacaqdır? Yəni, fikir bir olmayan adamlar, tamam ayrı-ayrı əqidələrə xidmət edən adamların bir yerdə olmasının nə xeyri var? Sabir Bey, amma o başda gələn insanların arxasında görə xalq Dünya Azərbaycanlılar Konqresinin rəhbərliyində təmsil olunan hər bir kəsin arxasında Azərbaycan xalqının nümayəndələri gəlir. Siz deyirsiniz ki, bunlar birləşə bilməz? Hər kəsin arxasında xalq dayanmır. Ayrı-ayrı adamlar, elə adamlar var, tək özünü təmsil edir. Elə adamlar da var, 100 minləri təmsil edir. Mən bütün ömrümü, bu türkçülük və Azərbaycançılıq, dövlət müstəqilliyi bu yola həsr eləmiş adamım. Və buna görə də Azərbaycanın bütövlüyünü istəyən adamım. Buna görə də haqqında ölüm fitvası çıxarılan adamım. Amma bugün görəndə ki, mənim tərəfim olmağa layiq olmayanların hətta deyək ki fikri ilə İranın anti-Azərbaycan kanallarının fikri üst-üstə düşür. Onda mən şübhələndirəm ki, bunlar nəyə xidmət edirlər? Mən sadəcə bu dünya Azərbaycanlıları o tərəfinə lütfən siz münasibət bildirərsiniz Səfdər bəy, amma mən istərdim ki burada Sabir bəy bəzi məqamlara toxundu. O cümlədən məsələ deyir ki, səhər kanalda iddia edir ki, Sabir Rüstəmxanlı qoymur xalq birləşsin. Yəni, bilirsiniz, bu müqayisələr kökündən çox yanlışdır. Biz Sabir bəydən həqiqətən gözləməzdik belə ifadələri. Çünki səhər kanalının nəzərdə tutduğu xalqın birləşməsi orada bu dini fundamentalizm və yaxud o radikal dini qruplaşmalar ki, var. Səhər kanalı təbii ki, bunları nəzərdə tutur. Yəni, Səhər kanalı Sabir bəyə onu deyir ki, deyir Sabir bəy, qoymur bunlar birləşsin. Yəni, bu məsələlərin biri-biri ilə, biri-birini inkar edən, heç bir aidiyyəti olmayan bir məsələdir. Yəni, Sabir bəy bu qədər zamandan sonra, vaxtdan sonra, əgər mən buna görə deyirəm, deyirəm ki, bir sıra şəxsi burada münasibətlər var. Yəni, buna görə milləti qurbanlıq vermək olmaz. Sabir bəy, şəxsi münasibətlərə görə bu gün açıq bir şəkildə milləti qurbanlıq verir. Yəni, Cünas TV, o bilir ki, mən məsələnin üzərində də çox dayanmaq istəmirəm, amma Cünas TV səhər kanalı deyil, Sabir bəy. Siz onu çox gözəl bilirsiniz, yəni səhər kanalı deyil. Yəni, bunu bir-birindən ümumiyyətlə bir tərəziyə qoymaq Azərbaycan xalqı üçün, özəlliklə Güney xalqını təhqir etməkdir. Onlara namus hətta söhüşü söhmək kimi bir şeydir. Yəni, bu qədər bu televiziyon gecə gündüz bir neçə insanın əli ilə, hər halda təbii ki, bunun rəhbəriyyəti Sayın Obalı bəyləndir. Bu qədər əziyyət çəkimindir, o məsələyə mən bir azdan növbəti fragmentdə dönəcəm, qaydacam ki, o müqayisələri edəndə. Amma bu qədər əzab əziyyəti görməzlikdən keçmək və onu gətirib bir düşmən kanalı ilə, bir kanal ki, onun başında Xaməniyə dayanıb, o Xaməniyə ki, nə bilim, təcavüz əmri verir, eydam əmrləri verir, güllələnmə əmrləri verir və s. Yəni, məsələyə bir ziyalının, bir Azərbaycan millət vəkilinin bu tipdə yanaşması və ictimaiyyətə belə yalan söhbətlərin verilməsi elə bizim özümüzü də təhqirdir. Biz ki, burada bir 8 ildə elə bu çiyin-çiyinə burada oturmuşuq, işləyirik, fəaliyyət göstəririk, bizə də hörmətsizdir, bizə də bir növ tohindir bunların Sabir bəyin ağzı ilə. Yəni, bu qəbul edilməz və bu məsələni Sabir bəy, yəni öz imicini formalaşdırmaq üçün və o qurultaydan boyun qaçırmağı bir növ-i, yəni yumaq üçün hansısa bir televiziyona, o televiziyon ki, onu ən azından Güney Azərbaycan xalqı
az qala onu müqəddəs, yəni bir məkan kimi görür və bunu etiraf da eləmirlər və bir gün bağlananda bir orada minlərlə telefon, nə bilim, məktublar filanlar unvana gəlir ki, bəs biz nigaranıq, narahatıq ki, nə oldu? Bizim yeganə bir televizyonumuz var. Yəni biz indi mən indi istəmirəm çünki burada mən Dünas TV aparıcısıyam, televizyon haqqında o qədər də demək istəmirəm, amma deyiləsi bəlkə saatlarla oturub bu vaxtda danışmaq mümkün olar. Sadəcə məni təəccübləndirən budur ki, yəni Dünya Azərbaycanlıları Konqresi adı altında kimlənsə ixtilafı üzə çəkmək üçün, önə çəkmək üçün böyük bir quruma hücum eləmək, yəni bu həqiqətən də bu düzgün deyil. Mən Sayın Qəlbinurun da, Sayın Obalı bəyin də çıxışlarını Aynes TV-dən eşitdim, hamısına qulaq astım. Bəzi yerlərində sizə təqdim edəcəyik. Orada qətiyyən nə Sabir bəy əleyhinə, nə də bugünə qədər Günas TV vasitəsilə Sabir bəy əleyhinə təhqir edici ifadələr işlənib və işlənməz də mümkün də deyil bu. Fikir var, fikir ayrılıqları var təbii ki, insanlar fikrini deyə bilər, sözünü deyə bilər və həqiqət budur ki, yəni bu günləri göz görəti gün orta çağında birlik qurultayına dəvət olunub və onun təmsil olunduğu idarə heyətindən siz faktından deyirsiniz ki, 17 nəfərdən 10 nəfəri yəni getməyib, ən azından yəni onun son toplantısında getməyib, etməyə onu qurultay adlandırmazdım. Onu bir Ukraynada bir toplantıdır. Siz də bayaq işarə elədiniz. Hansısa bahanələr altında toplanmış və o paslanmış insanları ora dəvət eləmək, güya ki, yenidən imic qazandırmaq falan. Yəni bu özü göstərir ki, burada bir oyun gedir. Yəni bu oyunun başında da təəssüflər olsun ki, indi Sabir bəy görünür. Amma biz istəməzdik belə olsun. Yəni belə görə istəməzdik biz bu günləri bir millət vəkili haqqında bir nə bilim, ziyalı haqqında belə bir söhbətləri eləyək və heç istəməzdik ki, bir millət vəkili və bir Azərbaycanın ziyalısı elə bir ifadələr işlədir ki, o ifadələr işləsin. Yəni, təhqir edici ifadələr, indi birazdan biz bunları ekrana qoyacaq. Mən istərdim ki, Sayın Səftər bəy, buyurun lütfən siz, yəni bu Sabir bəyin əgər dediklərinə bir münasibətiniz varsa, yəni Dünya Azərbaycanlıları Konqresinə də toxundu və çox təəccüblü bundan ibarətdir ki, bu Dünya Azərbaycanlıların Konqresini quranlardan biri, elə ilkin, yəni bunu buradan, o yapısını qoyanlardan biri Sayın Obalı bəydir. Və bu günləri iddia edirlər ki, məsələn orada bilmirəm, minbaşı biri var idi, dəqiq adım bilmirəm, orada o ayrı bir iddialar var. Mən özüm utandım onun sözlərini, çıxışlarını televiziyondan yayam ki, o cəmi cümlətanı bir, məsələ, mən özüm ki, 1997-ci ildən, yəni bu qurultayın təməli qoyulandan, yaranandan, yaxından, yəni belə üzdə dolmasam, bunlardan əməkdaşlığım var, mətbuata əməkdaşlığım. Hətta onun o belə adlar mən burada gətirib deyərəm ki, bəlkə Sabir bəy özü də ağılına gəlməz ki, yəni Konqresin quruluşunda belə adamlar olub. Təsəvvür edin, amma o adam adını hüquqşünas qoyub və bu günləri gəlib məsələ Əhməd bəy kimi və yaxud digər bu qədimdən bu iştirak edən idarə heyəti üzvlərində iştirak edən insanları sual altına aparmaq çox təəccüblüdür. Yəni, mən elə bu efir vasitəsilə Sabir bəyə müraciət edərdim ki, bir ətrafınıza diqqət eləyin. Kimlərlə, yəni kimlər var ətrafınızda, kimlərlə hara gedirsiniz, nə bilim. Yəni, bunun sonu həqiqətən də, bunun sonu yoxdur. Çünki nüfuz, pul, para, nə bilim, dövlət dəstəyi filan, bu bir müddət davam eləyə bilər. Uzun müddət, yəni bunların heç birisi davam edə bilməz. Səftər bəy, buyurun siz, əgər münasibətiniz varsa bildirin, sonra mən əsas mühüm bir Sabir bəyin ifadələri də var. Onlar da yayıb üzərində bir qədər söhbət edəcək. Buyurun lütfən. Cavad bəy, Sabir bəyin çıxışına mən baxdım. O proqramı mən başdan ayağa baxmışam. O həmin dövrə təsəllüf eləyirdi ki, Sabir bəylə bizim aramızda danışıqlar gedirdi. Və Sabir bəy də ondan bir gün qabaq DAX qurultay hazır təşkilat komitəsinin toplantısındaydı. Orada ismini çəkdiyi şəxslərin hamısının ünvanını orada tərif deyirdi. Yəni, bir günündən qabaq ki, həmin o toplantıda. Sabahsı Sabir bəy və Adil Minbaşının Aynes TV-yə çıxması və bu səbkidə danışıqları aparması əslində ona xidmət edirdi ki, DAX-ın birlik qurultayı alınmasın. Və burada bəzi şəxslərə, başda Əhməd bəy Obalı olmaqla burada böhtanların atılması və digər məsələlər. Biraz bundan öncə bilirsiniz ki, Sabir Üstəmxanlı mətbuat konferansı keçirib demişdi ki,
Takım birlik qurultayına gedən şəxslərin hamısı İranın və Rusiyanın kəşfiyyat orqanlarının, xüsusi kəşfiyyat orqanlarının əməkdaşlarıdır, onlara çalışır, belə bir ifadə işlətmişdi. Və bizim indi Sabir Üstəm Xanlı ilə hələ məhkəməmiz davam eləyir və onu işlətsin, işlətsin. Mən bir ifadə işlətmişdim ki, Sabir bəy təəssüf eləyirəm belə bir ifadə işlətdiyinə görə. Sabir bəyin ki, buna bənzəyir, adımı sənə qoydum, səni də yana-yana qoydum. Yəni atalardan belə bir misal çəkmişdim. Yəni bu Sabir bəyin birinci dəfə deyil, davamlı olaraq bu şəxs ifadələrində, fikirlərində, təhqirlər davamlı yer verir. Mən bir məsələ deyəcəm sizə. Deməli, nizamnamə yenə əlimdədir. 6-4, bizim burada nizamnamədə belə 6-4 maddə var və Sabir Üstəm Xanlının, Adil Minbaşının və Əjdər Tağzadənin iştirakı ilə yazılmış bir nizamnamədir və bunlar qurultayda səs veriblər. Yazır ki, DAK-ın həmsədri ardıcıl olaraq 2 dəfədən artıq seçilə bilməz. Yenə də bir məsələ çıxır ortaya ki, əslində xoruzun quyruğu elə burada görünürmüş. Sabir Üstəm Xanlının bu narahatçılığı ondan irəli gəlirdi ki, nizamnaməni yazan bizlər və təbii ki, bunun da qorunmasında burada hüquqi prosedurlara deməli, ehtiyatla yanaşmanı biz təbii ki, istəyirik ki, hər şey nizamnamə, mərəvnamə çərçivəsində olsun. Sabir Üstəm Xanlı bu qayda ilə üçüncü dəfə həmsədi seçilə bilmirdi. Və Birləşdirici Qurultay Hazır Təşkilat Komitəsinə təşrif buyuranda Sabir Üstəm Xanlı vaxtı ki, hər kəsi nizamnamədəki bu müddialardan, bu bəndlərdən xəbəri var və nə etmək tez yaxın dostlarını, qohum əqrabasını yığıb və Ukraynanın bir əyalətində belə bir qurultay keçirmək qərarına gəldi. Yəni, davamlı olaraq, mən Sabir Üstəm Xanlıya nizamnamədə olmayan hərəkətləri eləyir, nizamnamiyə zid hərəkətləri eləyir. Bunu vurğulamışam. DAK-ın idarə heyətinin üzvləri bunu açıq şəkildə sizə deyə bilərlər. Amma Sabir Üstəm Xanlı bir dəfə mənə dedi ki, deməli, biz Ankaradaydıq. Adil Minbaşı da iştirak eləyir bizim hüquqşünasımız. Və orada 8 nəfər iştirak eləyir. Həmin vaxtı Mirəşrəf bəyin səlahiyyətlərinin əlindən alınması ilə bağlı Sabir bəyin belə bir təklifi var idi. Və mən dedim ki, biz 11 nəfərdən ibarət idarə heyəti olduğu halda biz hər hansı bir məsələyə baxa bilərik. İndi qanunsuz bir məsələdir və biz buna baxa bilmərik. Bizim həmin o dəyərli hüquqşünasımız Adil bəy Minbaşının da iştirakı ilə həmin vaxtı məsələyə baxıldı və Adil bəy də Mirəşrəf bəyin əleyhinə səs verməklə Mirəşrəf bəyin güya ki, Moskvadakı səlahiyyətləri donduruldu. Adil bəy DAK-ın 11-ci qurultayına gələndə mən Əbülfəz Elçi bəyin vəkili olmuşam. Qurultay qarşısında belə bir fikir dedi və qurultayda iştirak eləyən şəxslərin, mən deyərdim ki, əksəriyyətinin təbii ki, Əbülfəz Elçi bəyə böyük sayğısı, sevgisi olan şəxslər idi. Düşünürəm ki, yalnız o faktor Adil Minbaşının idarə heyətinə düşməsinə səbəb oldu. Amma bütün fəaliyyəti boyu qanunsuzluqlar Sabir Üstəm Xanlı və Əjdər Tağzadənin buraxdıqları yanlışlıqların yanında çox təəssüflər olsun ki, Adil bəy yer aldı və bu gündə həmin o yolunda addımlamaqdadır. Bu fikirləri ifadə eləmək istəyirdim. Buyurun, Cavad bəy. Bəli, təşəkkür edirəm və buyurun ikinci, ikinci biz fraqmenti Sabir bəyin fikirləri ilə tanış olaq. Buyurun. Belə mən də o proqrama baxdım və belə başa düşdüm ki, Əhməd Obalı və elə həmçinin Paşa Qəlbinur bu təşkilatlar həm sədr olaraq və digər tərəfdən sizi rəhbər kimi görmək istəmirlər. Və səbəbi də bununla əsaslandırırlar ki, siz millət vəkilisiniz və Azərbaycan hökumətinlə sıx bağlarınız var. Deyirlər ki, bu da DAK-ın dünyadakı fəaliyyətinə ciddi maniyədir. Siz nə deyərdiniz? Əvvələ DAK daxili siyasəti qarışmır.
İkinci, DAK eğer bir idealı var ki, ne vaxtsa Güney Azərbaycanda da bizim bir dövlətimiz olsun, onda bu qurulan dövlətə həqarət eləməli deyil və bu dövlətin daxil işinə qarışmalı deyil. DAK deməli, demokratiya uğrunda mübarizə aparır, həm bu Azərbaycanda, həm də orada insan haqları uğrunda və mənim Milli Məclisdə olmağım mənim dövlətlə yaxınlığım demək deyil. Milli Məclisin deputat xalq tərəfindən seçilir, mən bir müxalifət partiyasının başçısıyam, amma o DAK-ın işinə müdaxilə eləmir, əksinə o partiya DAK-ın işinə kömək eləyir. Bu işin bir tərəfi. İkincisi deyirlər Sabir Rüstəmxanlı şairdir. Düz deyirlər. Əhməd Obalı və onun yanındakıların bir çoxu hələ dünyaya gəlməmişdən Sabir Rüstəmxanlı Güney Azərbaycanın haqqında şeirlər yazırdı. Əhməd Obalı bir güneyli kimi mənə sağ ol deməli ki, ömrünün böyük hissəsini güney uğrunda yazılara və mübarizəyə sərf eləmişsən. Əksinə, şairliyimdən danışır. Mən bunu deməli qəti şəkildə burada iddia eləyirəm. Nə vaxt istəyirsə Əhməd Obalı gələ bilər. Tərəzinin bir gözünə çıxsın. O bir gözünə mən kitablarımı qoyacağam və orada da çoxu Güney ilə bağlıdır. Gör, hansı ağır gələcək. Mənim şairliyim, mənim üstünlüyümdür. Mən onda kiməsə deyə bilmərəm, sən niyə qab yuvarını eləmirsən, niyə gedib öz deyək ki, dükanında işləmirsən filan. Əhməd Obalı bugün televiziya işçisidir. Günas televiziyasında xidmətini tamamlana bilmərəm, işləyir, sağ olsun. Amma o istəyir bugün Dünya Azərbaycanlıları Kongresinə liderlik eləsin. Bütün bu 10 ildən bəri ara qarışdırmaq bundan ibarətdir. O getsin Güneyli 5-10 adam öz ətrafına yığa bilsə, onlar ona inansın. Mən Əhmədi qəbul edərəm, gəlsin otursun danışaq. Amma məsələ burasındadır ki, öz ətrafındakı adamlar onu qəbul eləmir. 10 ildir bu adam Günazda özünü qəbul elətdirə bilir, amma deyək ki, televiziya verilişi. Televiziya verilişi də belədir, bəzən heç İranın səhər proqramından seçilmir, bilirsiniz. Elə o İran tərəfi də mənim haqqımda eyni sözü deyir. Bəli. İran tərəfi də mənim haqqımda eyni söz deyir Günas TV-də. Çox maraqlıdır və mən istərdim burada yenə də Səfdər bəy sözü sizə verəcəm. Amma mənim də bir bəzi açıqlamalarım istəyirəm olsun ki. Əvvəla budur, Sabir bəy orada elan edir ki, Dünya Azərbaycanlıları Kongresi dövlətə qarşı olmamalıdır. Dövləti həqarət etməməlidir. Yəni, bu təbii ki, burada qeyri-normal bir şey yoxdur və bugünə qədər də mən hesab etmirəm ki, Dünya Azərbaycanlıları Kongresi yaranıb və Azərbaycan dövlətini təhqir edib. Əksinə, Azərbaycanda Qarabağ məsələsini həməşə önə çəkib, Qarabağla bağlı hər bir yerə müraciətlər olub. Bəli, təhqir edənlər olub, təhqir edənlər o cür olub ki, Dünya Azərbaycanlıları Kongresi adı altında biznes eləyiblər, bizneslə məşğul olublar. Bu günlərdə bunu davam etdirirlər, hətta nə bilim, Türkiyədə, Moskvada, Avropada filanda. Adları da mən indi buradan çəkmək istəmirik. Hər halda nə olubsa, nə baş veribsə keçmişdə qalıb. Bugün davam etdirirlərsə də təbii ki, bu da onların öz məsələləridir. Çünki həman bu tipli adamlardır ki, Azərbaycan dövlətçiliyini təhqir edir. Həməşə, hər zaman əsil, yəni o insanlar ki, Dünya Azərbaycanlıları Kongresinin bünövrəsi qoyanlar, mənim bildiyimə görə dövlətə həməşə Azərbaycan dövlətçiliyinə müsbət yanaşıblar və hədəf məqsədim biri bundan ibarətdir ki, Azərbaycanda demokrasiyanın inkişafı. Əgər Dünya Azərbaycanlıları Kongresinin qurultaylarında Rəsulzadənin şəkili asılırsa və yaxud Elçibəylə bağlı orada söhbətlər gedirsə, bu Azərbaycan dövlətini təhqir etmək deyil. Bu Azərbaycan dövlətində başı ucalıq gətirir. Əlbəttə ki, yəni əsas elə dava yorğan üstündə idi. Yəni Dünya Azərbaycanlıları Kongresi burada Amerikada yarananda o zaman Azərbaycandan mərhum, yəni Heydər Əliyevin devrində təbii ki, bir qrup təyyarə vasitəsilə göndərildi. Dövlət adamları gəldilər və s. Düzü, yəni ümumilikdə belə qiymət versək, Dünya Azərbaycanlıları Kongresinin bünövrəsi əyri qoyulub. Yəni o bünövrə düz qoyulmayıb və bugünə qədər əgər bu didişmələr davam edirsə, həmin o bünövrənin elə əyriliyindəndir. Yəni o vaxt icazə verilsəydi və bu cür demokratik bir ölkədə, məmləkətlərdə idarə heyətinin üzvləri və onu təmsil edənlər açıq bir şəkildə Azərbaycanın, mən deməzdim hakimiyyətini, Azərbaycanın dövlətçiliyini təmsil edərdilərsə və yaxud Azərbaycanın mənafeyini, hüququnu müdafiə edərdilərsə, bu günləri bu məsələlər yox idi. Məsələlər elə o zamandan başlandı ki, Azərbaycan dövlət səviyyəsində Dünya Azərbaycanlıları Kongresinə nüfuz etdi.
Rəsulzadənin şəkilini endirdilər, Elçi bəyin nə bilim fikir ideyalarına hörmətlə yanaşmadılar, bunu böyük bir təhlükə gördülər. Nə bilim bir qrup hazırlanmış, yəni şəxslər gəldilər və ki bunun daxilində təbii ki bu günləri Moskvada qurultay keçirən qurultay adı yəni altında toplantı keçirənlərin də elə iştirakı var idi həmin dövrdə. Həmin o adamlardı ki, o ziyalılardı ki bu günlərdə bu davam etməkdədir. Mən bayaq ona görə dedim. Dedim ki bu məsələni biz kökünü yəni tapmalıyıq ki hədəf nədir? Məsələn nədən Sabir bəy Rüstəmxanlı boyun qaçırır bu birlik qurultayından? Bunun arxasında kimlər dayanır? Mən bundan öncəki verilişlərimin birində də dedim və açıq bir şəkildə dedim bu məsələdən heç zaman, heç vaxt çəkinməmişik və çəkinməyəcək də. Yəni bu günləri Dövlət Komitəsinin 100-100 bu birliyin baş tutmamasında rolu var. Yəni bu birinin xoşuna da gələ bilər, o birincisinə gəlməyə də bilər, bu tamamilə baş. Amma həqiqət budur. Və bu günləri məsələ Sabir Rüstəmxanlı burada deyir ki, niyə o xanıma deyir ki, niyə məni məsələn dövlət adamı kimi hesab edirsən? Mən müxalifətəm, mən müxalif. Biz bilmirik. Yəni mən şəxsən bu 20 ilə yaxındır Azərbaycan mətbuatını da izləyirəm. Oradakı proseslərdən də xəbərim var. Müxalifət də kimlərdir? Nə bilim, iqtidarda olan da kimlərdir? Biz bunları da izləyirik və xəbərimiz var, bilirik. Mən bugünə qədər bir kəlmə eşitməmişəm ki, Sabir bəyim təmsil etdi ki, partiya müxalifətlə bağlı, məsələn, bu qədər insanlar tutulur, həbs olunur, bir bəyanat versin, bir məhkum eləsin, nə bilim, dövlətin, hakimiyyətin bir işini məhkum eləsin ki, sizin bu işiniz yalınışdır və s. Bilmirəm, yəni bəlkə də var, amma mən şəxsən rastlanmamışam və bunları görməmişəm. Və bu qədər mitinglər keçirir, insanlar həbslərdədir, filandı, bunların yəni bayraqları ilə, partiyaları ilə, bu qurultayın arasında görməmişik. Bu müxalifət liderlərin arasında, yəni bu çıxışları görməmişik. Hər halda, bundan işimiz yox. Yəni bu, bəzi həqiqətlərdir ki, buna mən toxunmaq istədim. Amma o ki, Sabir bəyin təhqir edici bəzi ifadələri var və bu günləri biz bunu bir daha da yaydıq. Bu əslində... Mən yenə təkrar edirəm ki, Sabir bəy və Sabir bəy kimlər bunlardan bu cür ixtilaf sala biləcək və problem yarada biləcək ifadələri məncə işlətməməlidirlər. Mən təkrar edirəm, bu Sabir bəyin öz fikirləri deyil bunlar. Ətrafında onun bir qrup adamlar var, yəni təcrid olunmuş hərəkətdən, səhnələrdən təcrid olunmuş şəxslər var və bu şəxslərin təsiri altında, yəni bu, mən 100-100 əminəm ki, o ifadə Sabir bəyin ifadəsidir. Mənim buna heç bir şübhəm yoxdur ki, onun yəni deyiblər, onun dəfələrlə qulağını onu deyiblər ki, o gəlib o cür canlı, bilmirəm, o veriliş canlı idi ya canlı döyüdü. Hər halda kaş ki, məsələn, tapşırardı ki, ən azı o fikirləri sansur elərdilər. Çünki, məsələn, mən gəlsin, mən kitablarımı tərəzinin bir gözünə qoyum, Əhməd Obalı tərəzinin bir gözündə görə ki, hansı ağır gəlir. Bu, təhqir edici ifadədir. Mən Əhməd bəy gilində çıxışlarına aynəsində baxdım. Sabir bəy çox hörmətlə yanaşırlar. Orada, yəni, insanlar rəqib ola bilər bir-birinə, bir-birinin haqqında ifadələr işlədə bilərlər. Amma bu cür özünü aşağılamaq, yəni ifadələri biraz düzgün ifadələrdir və yaxud Günas TV-nin haqqında dediyim kimi, səhər kanalı ilə müqayisə etmək, onlar düzgün yanaşmalar deyil təbii ki. Mən bilmirəm, yəni Sabir bəyin hər halda bir neçə kitabları var. Mənim üçün onun ən önəmli kitablarından biri Ömür kitabıdır ki, ondan sonraki kitabları, işim yox, yəni bu günlər biz Sabir bəyin, yəni mən kitablarını da müzakirəyə qoymaq istəmirəm. Amma Ömür kitabı Günəyə xidmət eləyən, o vaxt hər kəsin yaza bilmədiyi təbii ki, bir kitabdır. Amma indi bu kitabı gətirib bir televiziyonla müqayisə etmək bu günləri düzgündür. Mən bilmirəm, yəni o çəki etibarı ilə nəyi nəzərdə tutur, yəni o çəki məsələsində. Amma sadəcə bir şey mən deyə bilərəm ki, mən istəmirəm heç burada, çünki o qədər dəqiq mənim özümün bilgim də yoxdur, məlumatım da yoxdur. Amma hər halda bir... Qısa da, yəni elə belə öyrənmiş də olsam, bilirəm ki, bu televiziyonun xərci, aylıq xərci çox-çoxdur. Yəni siz təsəvvür edin, bunu ilə vur və o 12 ay, yəni 12 ay 8 ilə vurasan, mən hesab edirəm ki,
Yəni, mümkündür. Yəni, bu Sabir bəyin kitabları ilə, bəlkə də mən deyə bilərəm ki, yəni, açığını bunu deyə bilərəm ki, Sabir bəyin o xərci məxarici ilə, o ömrü boyu xərci məxarici ilə yenə də müqayisə eləyəsidir. Bu çox-çox böyük, yəni burada məbləğdə millət bura pul qoyur, para qoyur. Əgər onu bilsəydi, mən əminəm ki, Sabir bəy bu fikri, bu ifadəni işlətməzdi. Ona görə ki, belə müqayisələri biz etməyək, yəni yaxşı çıxmaz. Mən də bir ziyalı kimidir, yəni Sabir bəy biz millətimizin ziyalı kimi. Bir tövsiyəmiz belə olardı ki, yəni bu eyni zamanda bizi də təhqirdir, yəni hər təkdəkimizi təhqir etməkdir. Bu televiziyonda işləyənləri, bu televiziyona baxanları, bu televiziyonu himayə eləyənləri, yəni bu günlər Əhməd bəy of tərzidə təhqir etmək elə o millətimizi təhqir etmək kimi bir şeydir. Yəni siz Sabir bəy 100% əmin ola bilər ki, milyonlarla insanlar bu günastivin arxasındadır. Yəni bunu əgər görə bilmirlərsə, bu onların öz problemləridir. Yəni bunu sıradan biri insana demək olardı. Yəni onu bəlkə də güzəşt etmək olardı. Amma Əhməd bəyin haqqında bu ifadələrin işlədilməsi, çünki mən bu məsələni burada yaxından görürəm, bu əziyyətləri. Ona görə də mən tövsiyə edərdim ki, Sabir bəy qətiyyən belə bir yanlışlıqlara yəni yol verməsin. Yəni onun əgər Əhməd bəylə hər hansı bir şəxsi məsələsi ola bilər, bilmirəm mən. Əgər buna görədirsa, o cür çıxıb televiziyonda o ifadələri işlətmək lazım deyil. Yəni, çünki Əhməd bəyin əlində bu imkan var, böyük bir televiziyondur, hər yerdə baxırlar, qulaq asırlar, ilə Azərbaycanın özündə də çoxlu bu günləri bunun tamaşaçıları var. O da eləyə bilər, yəni gəlib istədici ifadələri işlətsin desin. Amma mən inanmıram. Çünki desəydi elə həman Aynestə deyərdi ki, Aynestə yalnız və yalnız onun bir ifadəsi var idi ki, Sabir bəy bir şairdir və millət vəkilidir. Daha çox gedib bu yöndə yəni işlər görə bilər. Ona görə də icazə versin ki, Dünya Azərbaycanlıları Kongresi, həqiqi hüquqi insanlar, əsl fəaliyyət edən insanlar gəlsinlər, eləsinlər. Burada təhqir edici hər hansı bir ifadə yoxdur. Əgər bunun müqabilində Sabir bəy bu fikirləri işlədibsə, təbii ki, çox yanlışdır. Və yaxud, məsələ, qab yuvanlıq eləmək və yaxud hələ bəzi yerlərdə, indi mən istəmədim bu filmi bütöv yayaq. Bəzi biri deyir ki, özünə dükkan açıb, bazar açıb, geçsin, dükkanını işləsin. O birinə deyir, taksi sürücüsü, geçsin, taksi sürüsün. Mən başa düşə bilmirəm. Yəni, bizim bu günləri elə Azərbaycanda az adamımız yoxdur. Gözəl, təmiz paltarda, kalıstıqını, kravatını vurub, əlində, cibində bir manat yox, küçələrdə gəzib dolanırlar. Bu da fəxri gətirmir. Bu günləri Azərbaycanın böyük əksəriyyəti, cəmiyyəti belə bir durumdadır, belə bir vəziyyətdədir. Hər kəs gəzir, dolanır, cibində də para yox. Bəyəm, yəni, taksi sürmək, qab yuyub pul qazanmaq və yaxud qab yuyub televiziyon açmaq, bunun bir qəbahəti varmı, yəni, Sayın Sabir bəy? Bunlar bir ziyalıdan biz bunları eşitmək istəmirik. Yəni, özünün adını ziyalı qoymaq, nə bilim, özünü yeri gələndə millət vəkili kimi təqdim eləmək filan. Halbuki bizim də xəbərimiz var, yəni əsl millət vəkilləri ki, seçiblər, onlara rəy veriblər, onların hamısının rəyi yeyilib, onların hamısının rəyi saxtalaşdırıb. Bu günləri Azərbaycanda, parlamanda millət vəkilliyi olan, orada oturanlar o demək deyil ki, onu millət seçib. Əgər o addan, o statusdan lütfən sui-istifadə olmasın. Yəni, ən azından bunları biz bilirik. Yəni, orada saxtakarlıqla 199 adamlar gedib oturub orada. Ona görə də bunu da yəni tez-tez millətimizin önünə çəkmək lazım deyil. Və biz fəxr eləməliyik ki, bu günlər bizim hər hansımız qab yumaqla, restoran açmaqla, restoranda işləməklə, nə bilim taksi sürməklə, mağaza açıb mağaza işlətməklə, əgər millətin ixtiyarında bu bölgə bir servis qoyulubsa, bu bölgə bir televiziyon, mətbuat gətirib ixtiyarında qoyulubsa, gecə-gündüz bu millətin dərdini deyir. Və buna görə, yəni, kimisə təhqir etmək düzgün deyil. Sadəcə bizim də, Sabir bəyə şəxsən mənim də böyük hörmətim var. Ona görə də elə bu hörmətdən istifadə edib, mən çox hörmətlə bunları deyirəm, çox hörmətlə. Yəni, əslində, bunu belə deməzdilər. Yəni, bunun müqabilində təbii ki, deyiləsi sözlər çoxdur. Sabir bəy üçün çox böyük güzəştə gedərək, böyük hörmət edərək biz tövsiyə edərdik ki, yəni bu tipli təhqirləri, bir də bu tipli ifadələrdən istifadə etməsin. Çünki Güneydən, Güney sevgisindən danışan eləyə bilməz. Yəni Güneylilərin gözündən düşər. Yəni biraz o sevgi, məhəbbət varsa onları qoruyub saxlamaq lazımdır. Ona görə də mən bir daha istərdim ki, bu məsələ biz ümumiyyətlə belə şeyləri müzakirəyə çıxartmayaq. Çünki aib bir şeydir bunlar.
əsas qəhrəman odur ki, gəlsin və hansı yoldan olur olsun, yəni bu alın təri ilə o mənada gedib, yoxsa tutalım biznes, narkotik maddə ilə məşğul olanlar da var. Nə bilim, Avropadan Azərbaycana dava dərmanlar qeyri-qanuni yolla gətirənlər də var. Bu yolla da, yəni hamın ilə DAK'ın içində fəaliyyət eləyənlər var, insanlar var. Bu gün də DAK adında biznes eləyənlər var. Amma biz bu gün belə şeyləri, bu məsələləri müzakirə etmirik və müzakirəyə çıxartmaq da istəmirik, çünki aid məsələdir bunlar. Onun üçün də biz sadəcə yəni bir fakt budur ki, Dünya Azərbaycanlıları Kongresi iki yerə parçalanıb, daha doğrusu parçalanmışdı və bu günləri birlik qurultayı keçirilir. Belçika'da bu birlik qurultayına hazırlıqlar gedib, hazırlanıb. Mənim də bildiyimə görə, yəqin ki, Səfdər bəy də birazdan mümkün qədər biraz da ətraflı danışar. Aynı 27, 28, 29-da birlik qurultayı keçirilir. Hədəf, məqsəd budur və nədən Sabir bəy də nəinki bu qurultayda iştirak etmədi heç və Ukraynaya gedib orada bir də insanları, yəni bir-iki nəfər Türkiyədən və s.dən ora aparıb və qalan o yerli oradakı Ukraynada yaşayan insanları ki, yəni onun təşkil edən insan kimdir, hansı məqsədlə, niyə Kiyevdə yox, həmən o, bilmirəm adını, tələffüzünü, Donetsk dediniz, filan dediniz, orada niyə kiçik bir şəhərə bunu toplayıbdır, yığıbdır, orada keçiriblər. Bunların hamısının təbii ki, hər kəsi bilir, yəni səbəbləri var. Nədən? Yəni, ona görə biz yenə də deyirik, burada bunlara nə toxunmaq istəyirik, nə açıqlamaq istəyirik. Hər halda, əgər müsbət, yəni elə bu ad altında deyib yoxdur, müsbət bir iş görüləcəksə, bir işlər görəcəksinizsə, elə orada məncə siz də öz işinizdə olun, öz işinizi görün. Amma o ki, qaldı bir ifadə ki, yəni, burada Əhməd Obalı Dünya Azərbaycanlıları Kongresi ilə bağlı liderlik, rəhbərlik iddiası var. Bunu ən azı, kəsinliklə mən deyirəm ki, mənim xəbərim var, belə bir iddia yoxdur. Çünki ona zaman yoxdur. Mən dəfələrlə özüm şahid olmuşam ki, yəni zorla, yəni deyiblər ki, bu nə bilim, gəlginlə məsuliyyət al, sədr ol və yaxud hansısa. Bu da dəfələrlə deyib ki, yəni bu televizyon olan yerdə heç bir insanın zamanı vaxt ola bilməz, gedə hardasa bir qurumda rəhbərlik iddiası eləsin. Rəhbərlikdən söhbət getmir. Əsas söhbət odur ki, yəni, biz o məqsəddən yayınmamalıyıq və qaçmamalıyıq. Məqsəd hədəf burada, yəni müxtəlif bəhanələr altında. Hədəf budur ki, bu birlik, DAK'ın birləşməyinə icazə vermirlər. Bu qüvvə, yəni bunu icra edən bu günləri Sabir bəy Rüstəmxanlıdır. Onu çünki görünür, belə göründü. Yəni mən bu Ukraynaya qədər, mən özüm də inanırdım ki, bunlar birlik qurultayına gələcəklər. Çün bu birlik qurultayını istəməyənlər heç vaxt gedib Ukraynada toplantı keçirməzdi. Gələrdi, oturardı və birlik qurultayında öz sözünü deyərdi. Orada bir-bir məruf elərdi və orada sübut elərdi ki, Obalı bəy və yaxud Səfdər bəy və yaxud hər hansı bir şəxs, siz görürsünüz, siz lideri ciddiasındasınız, siz rəhbəri ciddiasındasınız və mən bunu sübut eləyirəm. Gəlib oturub bu sözü deyərdi. Yoxsa, yəni gedib ayrıda bir toplantı keçirmək, bu birlik qurultayından qaçmaq və birlik qurultayından qaçmaq pərdəsi altında kimlərəsə bu cür ittiham vurmaq, birini kitabları ilə, o birini qab yuvanla, birini taşçı sürməklə, yəni bu bir ziyalıya yaraşmayan bir məsələdir. Yəni bunu uşaq da bu məsələyə, bir ağıldan az olan bir insan da bu məsələyə baxsa, diqqət eləsə, açıq aydın görər ki, burada bunun arxasında nələrsə, kimlərsə dayanır. Və onun haqqında da mən öz fikrimi də şəxsən söyləmişəm ki, bu birlik qurultayına kimlər icazə vermir və niyə qoymurlar, amma bütün bunlara baxmayaraq hər halda əksəriyyət, yəni Sabir bəyin yanında olan əksəriyyət idarə heyəti üzvləri ilə birlik qurultayına yəni qatılırlar ki, təbii ki, bunun effekti gələcəkdə necə olacaq, nə cür olacaq, bunları zaman göstərəcək. Mən bunların hər halda bunlar haqqında deyiləsi bir fikrim yoxdur. Bizim Elyaz bəy də qatılmaq istəyirdi bu məsələ ilə bağlı və fikir söyləmək istəyirdi. Əgər mümkün olsa Efrota, biz Elyaz bəyə də qoşardıq, amma hələlik Sayın Səfdər bəy, siz buyurun, sizin də bu haqda münasibətinizi, yəni bunlara fikrinizi öyrənək, sonra Elyaz bəy də öz fikirlərin, yəni Dünya Azərbaycanlıları Kongresi haqqında bildirmək istəyir və fasilədən sonra telefonlarımızı açıq qoyub bu məsələləri bir qədər daha da aydınlıq yəni gətirmək olar. Bəlkə bizim də yəni yanlışlıq bir ifadələrimiz var, bəlkə ona görə Səfdər bəy, siz buyurun.
Cavad Bey, öncə mən AYNES-də gedən həmin o programda Sabir Bey'in fikirleri ilə başlamaq istəyirəm sözümə. Sabir Bey orada ifadə işlədir ki, mən Dünya Azərbaycanlıları Kongresi daxili siyasətə qarışmır, daxili siyasətdə deyil, amma mən Azərbaycanda bir siyasi müxalifət partiyasının başçısıyam. Yəni burada fikirlərə biraz mən baxdım, diqqətimi çəkdi. Bilirsiniz, bəzən mən nəyi düşünürəm, Cavad Bey? Sabir Bey'e o qədər komfort bir şərait yaradılıb ki, Azərbaycanda Sabir Üstəm Xanlı bəzən iqtidarda və ya müxalifətdə olduğunu unudur. Sabir Üstəm Xanlı deyir ki, mən millət vəkili olduğum üçün və onu Adil Minbaşı da təsdiqləyir ki, biz dünyanın harasına gedirik, qapılar üzümüzə açılır. Bilirsiniz, bugün Sabir Üstəm Xanlının millət vəkilliyi, Sabir Üstəm Xanlının bugün müxalifət partiyasının başçısı kimi, yəni bu anlayışlar ola bilsin ki, Sabir Bey özünü və Adil Minbaşını alladır. Yəni bu Azərbaycanda heç kimsəni, nə iqtidarı, nə müxalifət, nə də Azərbaycandan kənarda heç kimsəni allada bilməz. Biz bütün parlamentlərdə, senatlarda olanda təbii ki, hər kəs öz fikri ilə, hər kəs məsələlərə yanaşması ilə burada özünün fərqliliyini göstərir. Kimsəyə sən millət vəkilisən, gəl səni dinləyək, sən millət vəkili deyilsən, sən qabiyansan, səni dinləmək. Belə bir fikir yoxdur, belə bir məsələ də yoxdur. Sabir Üstəm Xanlının millət vəkilliyi də Sabir Üstəm Xanlıya heç vaxt bizimizdə fərqlilik yaratmayıb. Yəni, düşünürəm ki, bugün Sabir Üstəm Xanlı ilə Adil Minbaşının orada qoyduğu fikirlər tamamilə yanlışdır və özlərindən başqa heç kimi allatmırlar. Cavad Bey, siz orada bir fikir ifadə işlətdiniz ki, Sabir Üstəm Xanlının məsləhətləşdiyi və yaxud da ki, bu məsələdə DAK-ın birləşməsinin əleyhinə olan qurum diaspora komitəsi ola bilər. Mən bu fikri tamamilə qəbul eləmirəm, bu fikrin əleyhinəyəm. Nəyə görə? Dünya Azərbaycanlılarının 11-ci qurultayı keçirildi Azərbaycanda 5-i iyulda. Ölkənin birinci şəxsi, cənab prezident çıxış elədi və dedi ki, diaspora ilə bağlı məsələdə, diaspora quruculuğu işində bütün umuküsünü bir tərəfə qoyuruq, həmin o səhifələri qapıyırıq və yeni səhifə açırıq diasporamızla bağlı. Yeni səhifəmiz nədən ibarət olur? Biz bir yerdə oluruq, biz bir araya gəlirik, bir yerdə olanda cücdə olacaq və onda diasporamızda cücdə olacaq. Ölkənin birinci şəxsi parçalanmış, bölünmüş təşkilatların bir araya gəlməsinin təşəbbüskarı kimi çıxış eləyir. Və bildiyiniz kimi, ora dünyanın fərqli ölkələrindən 45-46 ölkəsindən 1200-ə yaxın nümayəndə heyəti dəvət olunmuşdu. Və bunların qarşısında ölkənin birinci şəxsi çıxış eləyir. Və bu ölkədə Diaspora Komitəsi başda olmaqla digər bizim qurumların heç biri Dünya Azərbaycanlıları Kongresinin parçalanmasının tərəfdarı deyil, o cümlədən də Diaspora Komitəsi. Diaspora Komitəsi, mən düşünürəm ki, bir mənalı şəkildə Dünya Azərbaycanlıları Kongresinin birləşməsinin tərəfdarıdır. Əslində, DAK-ın parçalanmış şəkildə fəaliyyət göstərməsi ölkədə hər kəsi, Cüneydə, Quzeydə, Azərbaycandan kənarda yaşayan bütün Azərbaycanlıları da artıq bezdiribdir. Biz bunun üçün çalışdıq. Biz təbii ki, burada Cənab Prezidentin söylədiyi fikirlər də zamanında və vaxtında deyilmiş bir fikirlər idi. Amma nə edək ki, bugün Sabir Üstəm Xanlı bütün bölücülüyünə, bütün parçalama siyasətinə, bütün bu oyunlarına elə bir don geyindirmək istəyir ki, sanki bu dövlət ilə məsləhətləşir, dövlətdən hansısa bir orqan, hansısa bir qurum buna bu göstərişləri verir və digər məsələ. Sabir Üstəm Xanlı vurguluyor ki, mənə təhdid edirlər, məni elə bir vəziyyətə salırlar ki, mən dövlətin, iqtidarın kimisə əleyhinə danışıb. Sabir Üstəm Xanlıya bir sual vermək lazımdır. Yəni, sən Azərbaycan dövlətinin əleyhinə
Danışasansa danışasansa, bağlı kapı arkasında Azerbaycan'dan kenarda senin neler danıştığın, senin kimlerle oturup neler danıştığın hamıya bellidir. Azerbaycan'da bir mövqe, Azerbaycan'dan kenarda bir mövqe tutmak lazım değil. Azerbaycan devletinin simvollarını herkes dünyada yaşayan 50 milyonluk, 61 milyonluk Azerbaycanlı saygı gösterir. Ama sen Azerbaycan'da bir mövqe, Azerbaycan'dan çıkanda başka bir mövqe. Azerbaycan'dan kenara çıkan kimi özünü elə təqdim edirsən ki, sanki Azerbaycan'ın en real müxalifətisən, aktiv müxalifətisən, radikal müxalifətisən və ölkənin simvollarına karşı istediğin alçaldıcı fikirleri deyə bilirsən. Və bunu, biz bunu açmaq istəmirik. Bunların hamısı bizim yanımızda olan məsələlərdir. Ona görə biraz biz istəyirik ki, yaşıva görə, ve diğer meseleler var, değerlere göre meseleler ele olsun ki hamımız bir yerde olaq. Bugün dünyanın bütövlükte halı değişir, bölgedeki süreç değişir, dünya yeni bir sürece girir. Bütün milletler Güney Azerbaycan'da, İran adlanan ülkede milletlerle bağlı karar verildi. Bizim milletle bağlı karar verebilmirik. Neye göre? Bugün sizler negatif Azerbaycan'ın kuzeyindeki imizinizi Azerbaycan'ın güneyine taşımak istiyorsunuz. Ve bugün sizin kimler var ki, bugün Azerbaycan'ın kuzeyinde de var, Azerbaycan'ın kenarda da var. Bunlar Güney Azerbaycan milli hərəkatına ləkə getirirsiniz bu hərəkatlarınızla. Ona göre biz bu meseleleri demirik. Biz her şeyi bir kenara koyup doğrudan da bir arada oturup farklı dünya görüşe sahip olabiliriz. Farklı fikirlere sahip olabiliriz. Ama bir yerde olmamız lazımdır. Bir yerde karar vermemiz lazımdır. Kimse desə ki, Azerbaycan'ın güneyi, Güney Azerbaycan milli hərəkatı elə bir hərəkatdır ki, kuzey və yaxud da ki, Azerbaycan'dan kənardakı olan qüvvələr ona qarışmasın. Bu yanlışdır. Eğer biri deyir ki, bu məsələ çöldə həll olunacaq, bu da yanlışdır. Kuzeyde həll olunacaq, yanlışdır. Bu bir milletin taleyidir. Bu nə qədər ki, güneyli, kuzeyli və xaricdə yaşayan Azerbaycanlılar toparlanıb, milletimizle bağlı, bölgemizle bağlı karar verecekse mesele o zaman həll olacak. Burada da liderlik savaşı getmemeli. Doğrudan her birimiz bir adım heç olmasa geri çekilmeye bacarmalıyıq. Ve bizi yönlendirilen o istiqamete değil, milletimizin istediği, milletimizin bu bölgede üzləşdiyi tarixi ədalətsizliğin ortadan kalkması için bizim işlerimiz olmalı. Ve ben o fikirlere yine kayıtmak istedim. Sabir Bey, bütün dostlarının, bütün əqide yoldaşlarının qurultayda iştirak elədiyi 200-300 nəfər şəxsin karşısında nizamnameye əməl edəcəyini deyir. Üstündən bir hafta keçir, Sabir Rüstəmxanlı nizamnameni ayaqları altına atır. Ve bu günleri Donetsk'da keçirilən, özünə məxsus keçirilən bu qurultayın bir amacı var idi. O da Dünya Azərbaycanlıları Kongresinin nizamnaməsində 6.4-cü maddədə nəzərdə tutulmuş Dünya Azərbaycanlıları Kongresinin həmdi sədri ardıcıl olaraq iki dəfədən artıq seçilə bilməz. Yəni bütün oyunlar bunun üçün idi ki, Sabir Rüstəmxanlı 3-cü dəfə seçilsin. Yəni bunu da etmək istəyirsənsə bunu da danışmaq lazımdır. Yəni millətimizi parçalamaq, millətimizi fikirlərin fikir altına başqa bir şeylər vermək, birini təhqir eləmək, birini alçatmaqla mənimlə gəlir ki, bu məsələləri eləmək doğru deyil. Və Sabir Rüstəmxanlı başda olmaqla bu yanlış addımları atan şəxslər bir gün gələcək millətimiz və devlətimiz tərəfindən həqiqətən də qınanacaqlar. Aydındır, mən siz sözü dedi Sayın Səftər Bey ilə əsasən də Günas TV'nin bu açıq söhbətin gözəlliyi də bir də bundan ibarətdir ki, hər kəs rahat istədiyi formada nə bilim öncədən planlaşdırmadığı şəkildə gəlir burada fikirlərini söyləyir. Yəni sizin də əqidəniz, fikriniz özünüzə təbii ki möhtərəmdir. Amma mən yenə də bu məsələnin üzərində dayanıram ki, hər bir, yəni Dünya Azərbaycanlıları Kongresi ilə biz Dünya Azərbaycanlıları qurultayını səhv salmamalıyıq. Veya siz danışa-danışa dediniz, ölkənin yəni, birinci şəxsi, Sayın Prezident İlham Əliyev, onu da biz göstərdik orada, qurultayın of, bəzi, yəni onu çox gözəl oldu ki, yəni göstərilməsi ki, aydın oldu ki, bu qurumlar bir-birindən tamamilə fərqlidir. Biz DAK-la Dünya Azərbaycanlıları qurultayını biz səhv salmamalıyıq.
Dünya Azərbaycanlıları Kongresinə Azərbaycan dövlətinin, Azərbaycan Cumhurbaşqanının, dövlət komitəsinin, yəni dövlətə mənsub nə varsa qarışmağa haqqı yoxdur. Doğrudur, məsələn, bütün DAK, digər qurumlar indi ildə, üç ildə bir dəfə gəlir, Azərbaycanın paytaxtında toplaşır, onun Cumhurbaşqanı gəlir orada öz fikirlərini söyləyir. Yəni bu gözəl, yəni bu çox əla bir prinsipdir Azərbaycan xalqı üçün. Amma məsələ, Azərbaycan bilirsə, hər bir dövlətin özünün bir görəvi var. Məsələ, əgər həqiqətən də dövlət komitəsi, elə başda Nazım İbrahim olmaqla, İbrahimov olmaqla bu DAK-ın parçalanmasında maraq olmasaydı, bunu heç yəni, mətbuata çıxarmadan eləyə bilərdilər, dövlətdir, gücü var. Bu parçalanmanın başında duranların 4-5-ini çağırardı, oturdardı. Sizin dərdiniz nədir? Məcbur edərdi birlik qurultayına ən azından, əlbəttə bu şərtlə ki, məsələn, bunu, hətta bu sirri yəni bir şey. Bu el olmalıdır ki, bunu nə mətbuat, nə... Yəni bu güclü dövlətlər bu işləri görürlər. Məsələ, elə İsrail özü, nə bilim, Ermənistan özü filan lazım gələndə yalar bu qüvvələrdən istifadə edib birləşdirici rolları bunlar oynayırlar. Biz nə üçün, nəyə görə məsələ bu siyasəti yürütməyəcək? Əgər doğrudan da bunların marağı yəni yoxdursa, çox rahat bir şəkildə gətirərdilər Sabir bəyi çağırardılar. Sabir bəy, buyurun və o birlik qurultayı millət gedir, siz də qoşulun dövlətimiz üçün, millətimiz üçün. Yəni bu işi görün. Amma siqnallar tamamilə başqa yerlərdən. Yəni bizim işimiz bu həqiqətlər, bu söhbətləri deməkdir. Yəni bunları əgər biz də bunları gizləyəndən sonra, gizlədəndən sonra, yəni artıq mən hesab edirəm ki, elə o həqiqətən də bu ölkə, bu məmləkət elə uçuruma gedə bilər. Məsələn, mən bu həmin Dünya Azərbaycanlıları qurultayına o bayaqlı göstərilən kadrların bir neçə ildə mən də iştirak etmişəm. Dəvət almışam, getmişəm orada, hətta bir yerdə də bir toplantı oldu Azərbaycanlıların, o Azərbaycanlılar ki, Amerikada təhsil alırlar. Orada mən o toplantıda kəskin, yəni bir şəkildə məsələni qoydum ki, biz Dünya Azərbaycanlıları qurultayında ki, cənab prezident özü də iştirak edirdi. 18-ci ildən Azərbaycanın istiqlaliyyətindən, dövlətçiliyindən danışıldı. Ora, 18-ci ildəki ora aid kadrlar, bir çox kadrlar nümayiş etdirildi. Rəsulzadənin orada Rəsulzadədən xəbər olmadı. Rəsulzadənin adını belə çəkmədilər. Yəni, bunları biz deməliyik. Nədən bunları deməməliyik? Yəni, mən biz deyəndə ki, o bizim bu diaspora, bu məsələlər kökdən, yəni kökündən, yəni burada problem var, o kökdən düzəlməlidir. Elə biri də bunlardır. Yəni, bunları biz nəzərdə alırıq. Amma... Hər halda, hər kəs təbii ki, öz düşüncəsində, fikrində qalır. Mən də sizin dediyinizə etiraz etmirəm, sadəcə öz fikrimi bildirdim ki, o cür də deyil. Yəni, bu günləri dövlət komitəsi mütləq, çünki əgər elə olmasaydı, Sabir Bəycilin bu Ukrayna toplantısında dövlət komitəsinin nümayəndələri iştirak etməzdi. Orada xaricdə yaşayan Azərbaycanlılara iş üzrə dövlət komitəsinin nümayəndələri iştirak edirdi. Orada şəkildə də var, kadrlarda da var. Planda da var. Açıq bir şəkildə bu bir növ, bu özü həm də onlara dəstəkdir. Əgər elə deyildisə, bunlar bu işləri ən azından görməməliydi. Bəlkə biraz da məsələn dərinliyinə getsək, hətta nə bilim o oraya gedən bu düzələr hardan gəlir, o da bəlli olar ki, elə dövlətin işidir. İşimiz yox. Yəni bu ittiham da vurmaq istəmirik, amma fikir söyləməkdə bizim haqqımız, hüququmuzdur. Telefon xəttimizdə Elyaz bəy var, Elyaz bəy Yekanlı. Elyaz bəy, çox xoş gördük və siz də bu olaylarla bağlı hər halda bütün bu söhbətlərin hamısı xidmət eləyir ki, aprelin 27-si, 28-si və 29-unda birlik qurultayına toplanmaq. Sizi də fikrinizdə bu haqda öyrənək və eyni zamanda mən bu məsələnin üzərində yenə də qayıdacam, yenə də sizdən soruşacam Səftər bəy ki, nədən, yəni Sabir bəy Rüstəmxanlı birlik qurultayında iştirak etmək istəmədi? Yəni bunu biz bu məsələnin üzərində daha çox dayanmalıyıq. Çünki siz Həman o Sabir bəyin təmsil olunduğu o idarə heyətindən hal-hazırda yəni o idarə heyəti kimi danışırsınız. Yəni hələlik çünki birlik qurultayı keçməyib və siz Sabir bəyin təmsil olunduğu həman o yəni DAK-ın idarə heyətinin üzvü kimi bu günləri söhbət edirsiniz ki, siz birlik qurultayının tərəfdarısınız və birliyə gedirsiniz. Sizinlə bərabər də bir neçə insanlar var və nədən yəni Sabir bəy bu birliyi inkar edir? Nədən bu birliyə gəlmək istəmir? Niyə bu belə bir durumda, belə bir ağır vəziyyətdə, nə bilim, bölgədə min oyunlar gedir, Kürt məsələsi əyə qalıb gedir, çoxlu yəni senaryolar hazırlanıb.
Ne için bu birliğe mani olurlar? Niye bu birliği koymak istemirler? Ve məhz niye bu birliği pozan Kuzey Azerbaycanlandı? Yani bunları bunların hamısı açılası ve hakkında söhbət edilmesi meselelerdir. Elyaz Bey, buyurun, hoş gördük ve memnuniyetle bu hafta sizi de işitelim. Buyurun. Saygı değer, değerli soydaşlarımıza, sevimli Azerbaycan Türklerine uzak dolusuyla saygılarımı ve sevgilerimi sunarım. Özellikle Günah TV yayınına uğurlar dileğiyle ve bütün çalışanlarına başarılar olsun diye ve erdemli katılımcılarımıza yaxşı yayınlar diyerek sözlerimi Azerbaycan Türklerine çatdırmak isterim. Başlamadan önce bir önemli konunun altını çizerek uyarlı biçimde ve aydıncasına üstürtülü olayları açıklamam gerekir. Sevimli yurttaşlarım, değerli bazı kardeşlerimiz, bugün aydıncasına ve güzelcasına yaklaşık 8 yıl üstünde yayınlanan Günah TV yayınlarının görene ve işiten olursunuz. Siz de Günah TV'nin Günah TV olmadan önce Güney Azerbaycan ve birçok Azerbaycan bilgileri ve haberleri ne durumdaydı? Bu bir sorudur. Yani Günah TV olmadan yani bir mesela bir kurultay seçiyor Ukrayna'da böyle Güney TV'ne mesela Sayın Sabir Bey istemiyorum ki mesela ne türlü eline vicdanına koysun ki söylesin. Her şey aydındır. Güney Azerbaycan Fas şovinizmin %100 bugünkü çağda ve toprağı boyunduruk altındaydı. O dönemlerde bilirsiniz ki Azerbaycan olaylarının üstüne kapak koyup ve Fas rejiminin istediği bir biçimde her türlü olaylar ve sorunlar üstünü bastırıp ve Fas siyasetinin yararına ve çıkarlarına göre her bir şey yani Fasların istediği içimiydi. Doğrudur. Dünya Azerbaycanlıların kurultayı yurt dışında ve başka yerlerde kesildi. Ama neden mesela bugün Sayın Sabir Bey bunu mesela parçalamak istedi? Ama bir şey vardı, bir önemli bir konu vardır. Bugün o kurultayda katıldığımda Günah TV'ye böyle güçlenmiş. Ama Günah TV'ni böyle tutladığımda bir gözden bir şeye mesela bir barmak koymuş. Ama bence elini vicdanına koysun. Bugün Seher TV'yle Günah TV'ni karşılamış. Ama siz de Seher TV'yle Günah TV'ni bir yere koyduğunda Seher TV İran kanalının ırkatçısıdır. Yani kalmayan sözleri ve Azerbaycan'ı uçuruma götürsün, Azerbaycan'ın içerisinde bir taklaşık yaratsın, Azerbaycan'ı parçalasın ve Azerbaycan'ı batağa saplasın bir kanaldır. Ama Günah TV'ye baktığımızda, yani Azerbaycan'ın kanallarına bakın, Günah TV'den yayınlanan birçok Azerbaycan için, Azerbaycan'ın siyaseti için, Azerbaycan'ın tarihi için ve Azerbaycan'ın çıkartı için ne kadar yayınlar vardır? Bunları eleyebilirsiniz, arşivden uzaklayabilirsiniz. Ama bu Seher kanalı olduğunda biraz intihap değil, biraz yaşı değil. Buyurun. Çok teşekkür ederiz. Sağ olun. Sizin de münasibetinizi biz eşittik Sayın Elyaz Bey. Minnettarım size. Mümkün olsa Efrot abi biz indi isə açıq söhbət, yəni verilişindən bəzi fragmentlər biz göstərək ki Sevinç xanım Osman'ın qızının aparıcılığı ilə mən istərdim ki Səftər bəy siz də yəni yəqin ki bilmirəm baxmısınız, baxmasınız bir daha da bəzi yerlərin biz qoyuruq baxın. Çünki burada mən yenə təkrar edirəm. Yəni Sabir bəyin sonrakı əhatə dairəsindəki çıxışları, təhqir dolu çıxışları onunla müqayisədə yəni həqiqətən yəni burada iştirak edən Sayın Obalı bəy eləcə də Sayın Paşa bəy Qəlbinur sırf yəni bunlar birliklə bağlı milləti bütün qarşı tərəfi burada birliyə dəvət edirlər. Burada yəni kiminsə əleyhinə, kiməsə qarşı bircə kəlmə yəni təhqir edilsə təhqiramiz ifadələr işlənilməyib.
Ona göre de ben isterdim hem vatandaşlarımız bu verilişinde bir bazı parçalarını görsünler. Çünkü uzundur bizim zamanımız yok. Eleyebilmiriz yani bunun hamısını biz size təqdim edelim. Buyurun. Bakı söhbətə başlayırıq. Qarşılayın Sevinç Osman qızı. Axşamınız xeyir. Bugün biz dünya azərbaycanlılarının problemlerini, daha doğrusu lobbiçilik fəaliyyətini müzakirə edəcəyik. Hal-hazırda dünyada iki rəsmən tanınmış DAK, yaxud Dünya Azərbaycanlıları Kongresi və onun həmsədri, sədrləri fəaliyyət göstərir. Lakin ümumən özünü DAK adlandıran, lakin yaxud DAK hesab edən qruplaşmaları nəzərdən keçirsə, onların sayı 3 və ya hətta 4 də ola bilər. Bu vəziyyət nə ilə bağlıdır və nəyə görə dünya azərbaycanlıları bir təşkilatda birləşə bilmirlər? Bugün biz bu məsələləri iki qonaqla müzakirə edəcək. Qarşılığın bizim ilk qonağımız DAK-ın, yaxud Dünya Azərbaycanlar Kongresinin sədri Paşa Qəlbi Nurdur. Hoş gəlmişsiniz Paşa müəllim. Buyurun, əyləşin. Bizim ikinci qonağımız isə DAK-ın digər sədri, yaxud həm sədri, lakin bugün burada iştirak etməyən Sabir Rüstəmxanlıdır və gördüyünüz kimi həm onun və onun tərəfdarlarının da kürsüsü bugün boşdur. Biz əlbəttə ki buna təəssüflənirik. O da bu debata dəvət olmuşdu, lakin son dəqiqə öz fikrindən daşındı. Eyni zamanda bizimlə bugün xəttə Chicago'dan Günas Televiziyasının rəhbəri və eyni zamanda lobbiçilik sahəsində öz fəaliyyəti ilə fərqlənən Əhməd Obalı da bugün bizim söhbətimizə qoşulmuşdur. Əhməd bəy, salam əleyküm, sizi də salamlayırıq. Eşidirsinizmi bizi? Salamlar, eşidirəm. Çox sağ olun, bugün bizə qoşulduğunuza görə. Əlhəsusə biz bilirik ki, indi Amerikada artıq gecədir. Xahiş edirik, verilişin sonuna qədər yuxuya getməyəsiniz. Yuxumu qaçırtmışam. Yuxunuzu qaçırtmasın. Çox sağ olun. Bəli. Bu, mən bunu o təqdimata özüm, yəni ilkin təqdimata göstərdim ki, burada aparıcı da, yəni görünür ki, Sabri bəylə danışıb, xahiş edib, gəlməyiblər. Yerləri də boşdur, orada gördüyü kimi təəssüf də elədi. Burada, təbii ki, yəni bu görüş əslində barışdırıcı bir görüş. Və bundan öncəki, yəni Sabir bəyin sonrakı çıxışında, yəni əhatə dairəsindəki çıxışındakı deyir ki, bunlar bizlə gəldilər, danışdılar, biz hər şey düzdük, qoşduq. Sonra birdən bunlar çıxdılar AYNES-də tək öz başlarına. Mən deyir, bir də gördüm ki, axşam deyir, baxıram televiziyona, baxdım, gördüm ki, bunlar mənə başqa söz danışıblar. Burada da bunlar çıxıblar, ayrıca gedib orada özləri üçün ayrı bir fikirlər, sözlər, qureylər və s. Yəni, baxın, bu olmur. Sayın Sabir bəy, siz yəqin ki, bizi eşidirsiniz, eşitməsiniz də, yəni YouTube-a qoyuruq, bu verilişə baxacaqsınız. Yəni, bu olmur, bu alınmır, bunlar bir-birinə rast gəlmir. O Aynez, o Sevinc Osman qızı, o sizin oradakı masanız, o tərəfdarlarınızın masası adınız üstündə. Təəssüf eləyir, dəvət elədik, gəlmədi. Niyə birlik qurultayına gəlmədiniz? Niyə birlik qurultayında iştirak etmək istəmirsiniz? Nədən bu millətin taliyi ilə bir yerdə olmaq istəmirsiniz? Baxın, budur. Məsələ burasındadır ki, burada həqiqətlər üzə çıxır ki, doğrudan da kim bu birlik qurultayını istəmir? Mümkün olsa biz Efrotağı növbəti, yəni bir kadrlarda biz eşidək, yəni həm Paşa bəy Qəlbinurdan, həm Sayın Obalı bəydən ki, bunlar yəni nə deyiblər orada ki, Sabir bəy bu qədər hiddətləndirib və bunlar və Sabir bəy belə bir təhqiramiz ifadə işlətməyə məcbur ediblər. Buyurun. DAK öz aralarında olan fərqləri bir kənara qoyaraq birləşmək niyyətini elan etməyi planlaşdırar. Siz birləşəcəksiniz mi? Məndə olan məlumata görə o biri DAK orada iştirak etməyəcək, ayrı iştirak edəcək, ayrı bir qurulta keçirəcəklər. Ona görə də... Yəni, söhbət sizdən getmir, söhbət yalnız qoşulmayanlardan gelir. Sizin bayaqlar dediniz, üçüncü və dördüncü qruplardan gelir. Yəni, söhbət Sabir Rüstəmxanlı DAK-ının ikinci və üçüncü DAK-larla birləşməsindən gelir. Amma sizin DAK-ınız orada olmayacaq. Əhməd bəy, sizin bundan xəbəriniz vardır mı? Mən ona bir düzəliş gətirim. Sabir bəy Rüstəmxanlı gilin qolunun bir parçası Brüksel'də iştirak eləməyəcək, digər hamısı Brüksel'də iştirak edəcək. Bir qrup iştirak etməyəcək. Yəni Sabir bəy Rüstəmxanlı özü iştirak etmir, amma onun ətrafındakıların əksəriyyəti və üçüncü və dördüncü və bizimki hamısı bir yerə yığışırıb Brüksel'də. Aydındır. Bu, yəni daha doğrusu sizin qrultayınız olacaq, belədir mi?
Bizim hamımızın birlikte kurtarıcı olur. Ya bu hamımızın olmur axı. Eğer Sabir Rüstem Xanlı orada deyirse demeli bu hamımız değil. Bilirim. Yani demek istedim ki Sabir Rüstem Xanlı'dan çıkmak şartından. Bəli. Hamımız bir yerde olur. Sabir Rüstem Xanlı'nın yani, özü burada təəssüflə yoxdur. Həmişə də bu adəti vardır. Ama Sabir Bey de hamı demek değil. Katılmaz. Onun için burada olsaydı ben yine daha da artık geldim. Ama Sabir Rüstem Xanlı'nın biz keçmişdə də müqavilə imzalamışıq ki, birləşirik. Ama müqavilədən bir gün sonra həmin imzasını geri alır. Yani həmişə bu görünən bir işidir. Aydındır. Mütəmadi olarak baş verir. Herhalde bizim veriliş de bu istisna değil. Ona göre biz doğrudan da bugün Sabir Rüstem Xanlı'nı gözləyirdik bu verilişte. Yani bu bütün söhbət bu. Yalnız birləşmədən söhbət gedir, birləşdirici roldan söhbət gedir. Ona göre de yani Sevinç Hanım da bir qədər sual qəribə idi ki, yani Sabir yoxsa demək ki, odur ki, yani biliyorum Sabir Bey de bir nəfərdir. Yani orada əksəriyyətdən söhbət gedir. Sayın Səftər Bey ve eləcə də əziz həmvətənlər, biz kısa ara alırıq. Aradan sonra biz telefonlarımızı açıq qoyub mövzumuzu, söhbətimizi davam etdirəcəyik. Bizimlə qalın.